Azərbaycan profesional vokal sənətinin banisi, görkəmli opera müğənnisi Bülbülün böyük oğlu Çingiz Məmmədov dünyasını dəyişib. Ölkə TV-nin xəbərinə görə, 12 dekabr 1938-ci ildə Tiflisdə doğulan Çingiz Bülbül oğlu uzun illər bir sıra vəzifələrdə çalışıb. Mərhum bir neçə il əvvəl Milli Məclis aparatında şöbə müdürü kimi təqaüdə çıxıb. Bülbülün digər oğlu Polad Bülbül oğlu isə Azərbaycanın Rusiyadakı səfiridir. Onun qardaşının dəfninə qatılıb-qatılmaması isə bəlli deyil.